Bağışlayan, mehriban Allah'ın adıyla. Salam hörmətli tamaşaçılar, sizi yenidən xoş gördük. İslam Peyğəmbəri buyurmuşdur, mən sizin aranızda iki əmanət qoyub gedirəm. Biri Allah'ın kitabı, o birisi isə mənim əhl-i beytimdir. Məhz bu günləri hədd səqələyin barəsində danışmaq istərdik və keçən verişlərdə də bu barədə izah verdik. Və həmişəki kimi bizim qonağımız Höccətül İslam Hacı Tahir Müzəffəroğludur. Salam Hacı, sizi yenidən xoş gördük. Salamun aleykum və rəhmətullah. Allah razı olsun. Biz də həm tamaşaçılarımızı, Cabir müəllim və həm də sizi salamlayıram inşallah. Çox sağ olun. Hörmətli tamaşaçılar, bizimlə qalın. La ilahe illallah Muhammedun Resulullah Aliyyun Veliyyullah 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 Hacı keçən verilişdə Hədd Səqələyin barəsində geniş danışdıq və Hədd Səqələyin necə vəhdətə dəlalət edir, bu barədə geniş izah verdiniz. Hətta buyurduq ki, Peyğəmbər yeniyetmə yaşlarından belə vəhdəti qoruyub, saxlayırdı. Amma təəssüf olsun ki, bəzi kitablarda bu vəhdətin, bu hədisin ziddinə, əleyhinə sözlər deyilir. Və bu tarixdə necə nəticə qoyub, nə təsirlər qoyub? Bəli. Auzu billahi minəş-şeytanir-racim. Bismillahir-rahmanir-rahim. Elhamdülillahi rabbil alamin. Və sallallahu ala sayyidina və nabiyyina Əbil Qasimil Mustafa Muhammed sallallahu alayhi və alihi və sallam və ala alihi't-tayyibin't-tahirin'l-ma'sumin. Mən də öz növbəmdə Cabir müəllim həm sizi və həm əziz və hörmətli tamaşaçılarımızı və ümumiyyətlə bizi izləyən bütün xalqımızı ki, dünyanın hər bir yerindən izləyirlər, hamısını salamlayırıq. Allah təbarək əzzə və cəldən bütün tamaşaçılarımız üçün uzun və bərəkətli ömür arzulayırıq inşallah. Doğrudan da təşəkkür edirik həm sizdən, həm əziz və hörmətli həmkarlarımızdan studiyada bizi doğrudan, yəni bu zəhmətdə vardılar, bu zəhməti həmişə çəkirlər. Və bir neçə verilişdir ki, bu suallarla Allah sizdən razı olsun. Bu sualları siz verirsiniz. Bunların hamısı Əhl-i Beyt aleyhimussalatu və salama görədir ki, Əhl-i Beytin məarifin, Əhl-i Beytin bizə öyrətdiyi bütün dərsləri və onların bizim üzərimizdə qoyduğu bütün məktəbləri biz Əhl-i Beyt sevənlərə, ümumiyyətlə bütün dünya müsəlmanlarına çatdıraq. Ona görə də ən əlverişli vasitələrdən biri də bu studiyadır və Allahın izni ilə inşallahurrahman bizi izləyən bütün tamaşaçılarımıza bizim tövsiyəmiz bu olar ki, bu qeyd etdiyimiz məsələlər barəsində ciddiyyətlə araşdırma aparsınlar, axtarsınlar. Çünki nə qədər araşdırma, axtarma olsa, insan bir o qədər həqiqəti tapar. Həqiqət ardına insan düşsə, bir o qədər həqiqətə yaxınlaşar. Amma təbiidir ki, bunların hamısı ədalətlə olsun. Yəni, bu axtarışlar, bu araşdırmalar, bu təhqiqatlar, bu tədqiqatlar hamısı ədalətlə olsun ki, insan həqiqəti gərək tapıb dərk eləsin. Bəli, biz bu yerə yetişdik ki, müxalif yönlü yazılar da çoxdur tarixdə. Bunlar təəssüflər olsun ki, əhl-i sünnə mənbələrində gözə dəyir. Onların mənbələrində bu kimi yazılar Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmin bu hədisinə
və yaxud da bundan əlavə Əhl-i Beyt əleyhissalatu vesselamın haqqında hətta bəzi müxalif fikirləri söyləyiblər. Bəzi vəhdətin təlazumunu laxladan, vəhdətin təvazunu laxladan, vəhdətin müvazinətini sirkələyən və onun kökündən çıxaran sözlər yazıblar ki, vəhdət artıq bu sözlərin qarşısında heç bir tab gətirə bilməz. Onlardan biri İbn-i Teymiyyənin Minhacus Sünnə kitabında yazdığı bir fikridir ki, mən onu elə buradan əziz tamaşaçılarımızın nəzərinə çatdırmaq istəyirəm və təbiidir ki, əvvəldə qeyd etdiyimiz kimi, bizim məqsədimiz yalnız həqqi çatdırmaqdır. Bəli. Və bütün müsəlmanların arasında vəhdətin yaranmasını diləyirik Allah təbarək əzzə və cəldən. Yoxsa Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm Əhl-i Beyti fərqi yoxdur ki, bütün müsəlmanlara Əhl-i Beyti tapışırıb. Bəli. Biz müsəlmanıq, Əhl-i Beyti qorumalıyıq. Digərləri də özləri müsəlman sansınlar, müsəlman bilsinlər, Əhl-i Beytlərin qorusunlar. Və Əhl-i Beytin də kənarında necə biz Qur'anı qoruyuruq, digərləri də Peyğəmbərin hədisinə əsasən gərək Qur'anı qorusun. Amma Bəli. Yalnız onun zahiri cildi deyil, əksinə Qur'anın buyurduğu əhkamlardır, Qur'anın bizə buyurduğu gözəl sözlərdir, ədəb yönlü, əxlaq yönlü, tərbiyəvi, ailədə necə rəftar etmək, valideynlərlə necə rəftar etmək. Bəli. Bu kimi əgər hökmlərə, bu kimi ayələrə, bu kimi göstəriş və qanunlara əməl olunarsa, artıq o müsəlman sinəsinə döyüb və sinəsinə vurub müsəlmanlıq iddiasını edə bilər. Amma bunların heç birinə əməl etməsə, yalnız Qur'anın zahiri cildinə hörmət etsə və yaxud onu öpüb gözünün üzərinə qoysa, ya məsələn, öz evindəmi, öz maşınındamı, ya keçən verilişimizdə qeyd etdiyimiz kimi bir nəfərin əgər idarəsi varsa, öz idarəsindəmi, bunları belə yalnız zahirini saxlamaq bu, artıq Qur'ana ehtiram demək deyil. Yalnız Qur'andan bu kimi istifadə edir ki, mənim də otağımda Qur'an var. Biri də məsələn evinə qoyur, deyir, mənim də evimdə Qur'an var. Bir nəfər də maşınına qoyur, deyir, mənim də maşınımda Qur'an var. Sadəcə onun yalnız zahiri cildi ilə kifayətlənirlər. Qeyd etdiyimiz kimi, bu Peyğəmbər hədisinə hörmət etmək deyil və Peyğəmbər hədisinə əməl etmək deyil. Peyğəmbər hədisinə əməl edən insanlar həm Qur'anın özünə, buyurluqlarına hörmət etməli və eyni zamanda da Əhl-i Beyt aleyhissalatu vesselama Peyğəmbər buyurduğu kimi hörmət etməli və onların bütün buyruqlarından səmərəli şəkildə öz qabiliyyətləri çatdığı miqdarda istifadə etməlidirlər. Yəni, onu icra etməlidir, onu əməli surətdə göstərməlidir. Bəli, əgər nəinki əməli dildə, qəlbdə. Tamamilə doğrudur. Bəli. Əgər əməli surətdə onlar göstərilməsə, canlanmasa, artıq Peyğəmbərin bu Səqəleyn hədisinin biz müsəlmanların üzərində onun icrasının heç bir mənası olmaz. Gərək bunlar icra ola, gərək bunlar əməl oluna. Buna görə də İbn-i Teymiyyənin Minhacus Sünnə kitabında qeyd etdiyin mən əziz tamaşaçıların nəzərinə çatdırmaq istəyirəm. Orada Bəni Üməyyənin İslamın izzəti, İslamın mayası, İslamın demək olar ki, Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm İslamı insanların üzərinə gətirəndən sonra, Allah təbarək əziz və cəldən İslam dinini öz ümmətinə gətirəndən sonra Bəni Üməyyənin o İslam dininin qoruyucusu, onu saxlayan, onun izzəti, onun mayası bu kimi sözlər yazmışdı. Və yazmışdı ki, İslamın bütün işlərində başda və birinci gedən Bəni Üməyyə olub, bu qədər İslamın dünyaya, məmləkətlərə yayılmasında başçı Bəni Üməyyə olub və onların izzətləri, onların zəhmətləri İslam üzərində çox olub. Bundan sonra yazır, və əyyü izzin fi xilafəti Aliyyin. Bəli. Bax, Cabir müəllim, o ki, əvvəldə biz qeyd etdik, bu kəlmənin yazılmasında məqsəd nədir? Hədəf nədir? Əlbəttə, biz inşallah Allahın izni ilə Bəni Üməyyənin İslamda olan rolları barəsində söhbət açacaq. Və o ki, deyir, Bəni Üməyyə İslamın mayasıdır, İslamın qoruyub saxlayanıdır. Yəni Peyğəmbərdən sonra. Peyğəmbərdən sonra İslamın mayasıdır, İslamın qoruyub saxlayanıdır. Və bunun barəsində biz söhbət açacaq ki, onun məqsədi bu deməkdə nə imiş. Bəli. Amma hər halda əgər Bəni Üməyyəni bu tərifləyirdisə, tərifləmək məqsədi ilə bu sözləri yazırdısa, bəs niyə sözünün arxasında yazır və əyyü izzin fi xilafəti Aliyyin? Bu sözün mənası nədir? Məcər bu, kimisə qıcıqlandırmaq, kiminsə zehninə şübhə salmaq, ya kiminsə qəlbin sındırmaq, kiminsə qəlbin sıxmaq, məcər bu kimi fikirlərlə yazılmıyırmı?
Deməli, əgər bu insan istəyirsə Bəni Üməyyəni tərifləsin, bəs niyə Həzrəti Əli Əleyhissəlamın xilafətinə də bir işarə eləyir və deyir və əyyü izzin fi xilafəti Aliyyin? Bunun da mənası budur ki, yəni Həzrəti Əli Əleyhissəlamın xilafətində hansı izzətlər olub İslam üçün? Bunun məqsədi bu idi. Və əyyü izzin fi xilafəti Aliyyin mənası budur ki, və Əlinin xilafətində İslam üçün hansı izzətlər olub? Hansı izzətlər İslam ələ gətirib? Əlinin xilafətində. Halbuki biz tarixlərə baxsaq görərik hansı izzətlər Həzrət Əleyhissəlamın xilafətində İslam'a oturulub. Hansı izzətlər Həzrət Əleyhissəlamın xilafətində İslam kəsb eləyib. Biz bunu daha yaxşı bilirik, mütaliəmiz də var. Bəli. Biz də bu tarixi mütaliə eləmişik. Siz də bu tarixi mütaliə eləmisiniz. Müsəlmanlar da bu tarixi, hamı bu tarixi mütaliə eləyib. Allahın izni ilə biz bunları ardıcıl olaraq yavaş-yavaş qeyd eləyəcəyik onların məqsədi nə olub. Amma məqsəd burada budur. İstəyirik bunu qeyd eləyək ki, əgər bir insan müxalif yönlü fikir yazmasaydı, ixtilaflar hardan düşərdi? Bəli. Bir halda ki, bir adamın haqqında olan sözdən əlavə də sözlər yazılsa, doğrudan da o gələcəkdə ixtilafa səbəb ola bilər. Bəli. Halbuki, Əhl-i Beyt aleyhimussalatu vəssalam, Həzrət Moğlər Müvahidin, Əli ibn Əbi Talib aleyhissalatu vəssalam, bu kimi kitablar ki, onların haqqında, onların əleyhinə, onların müxalif yönlü yazılar yazıblar, onların hamısı demək olar ki, bəzən öz tərəflərində hətta rədd olunub. Hətta da biz qeyd elətdik ki, bəzi kitablarda, amma əksər kitablarda Həzrət Əli Əleyhissalamın, Əhl-i Beytin tamamilə doğrudur. İzzəti barəsində çox şeylər yazılıb. Hətta Əhl-i Sünnə kitablarında da. Bəli, bəli. Bizim üçün bəhsimiz Əhl-i Beyt mənbələr, Əhl-i Beytin Hətta Əhl-i Sünnə kitablarında da deyir ki, bəzi kitablarında, bütün kitablarında da yazılmayıb. Doğrudur. Bizim bəhsimiz Əhl-i Beytin fəziliyyətləri barəsindədir ki, o fəziliyyətləri Əhl-i Sünnələrdən də nəql eləyənlər olub. Və əksəriyyəti sizin dediyinizə qüvvət olaraq, əksəriyyəti bunu bu cür qəbul edib.